İlahi pərverdigarı alem Azerbaycanımızı hifsele. İlahi vətənimizi hifsele. İlahi vətənimizin keşiğinde duranları hifsele. İlahi əsker balalarımızı, zabitlerimizi, vətənimizin, sərhədlerimizin keşiğinde duranları hifsele. İlahi əsker balalarımızı sağ salamat valideynlerine qaytar gine. İlahi səni an verir İmam Hüseyin Aleyhisselam'a, Babel Həvayiz, Hazreti Rüqeyye, o abad olan azad olan ərazilərdə abadlıq işləri görənləri, əskərlərimizi, zabitlərimizi, vətənimizin keşiyində duranları ilahi ağla gələn və gəlməyən bəlalardan hifz elə. İlahi bir daha müharibə odu ilə bizi imtihan eləmə. Müharibəsiz, odsuz, alovsuz bir əskərimizin saçının telinə zərər gəlmədən tezliklə Xan kəndində, Xocalıda gözəl bayrağımızın dalğalanmağı görməyi bizə nəsib elə. Bu iş üçün hər kəs çalışır, hər məqamda da onları hifz elə.